Kanalımıza müraciət edən Teymur Maşev bildirir ki, o Dövlət Neft Şirkəti Qaz İxrac İdarəsində çalışır. İllər öncə kontaktomdan aldığı telefonların kredini ödəyə bilmədiyi üçün bank onu məhkəməyə verib və aylıq maaşından 30% çıxılıb və kredin ödənilməsi başa çatıb. Lakin hal-hazırda aldığı telefonu istifadə edə bilmir. Kontaktomdan ona borçlu olduğu bildirilir. Bundan əlavə vətəndaş deyir ki, 2014-cü ildə Tayyip adlı şəxsə Nikol Bankdan kredit götürməsi üçün zamin olub. 2 ildən sonra həmin bank bağlanıb. 7 il sonra isə bu məsələ ilə bağlı Yellow Bank onu məhkəməyə verib və zamin olduğu şəxsin krediti ödəmədiyi əsası ilə maaşından 20% tutulması tələb edilib. Bütün bu problemlər fonunda Teymur Maşiyev xəstə anası ilə birlikdə kirayədə yaşadığını, qardaşı Nemət Maşiyevin 1-ci Qarabağ müharibəsində şəhid olduğunu və şəhid anasının ən azından bir otaqlı evlə təmin edilməsini istədiyini deyir. Maaşının tutulması, anasının xəstə olması ilə yanaşı aylık 200 manat kirayə ödəməkdə çətinlik çəkdiyini bildirən vətəndaşın daha ətraflı öz dilindən işitək. Mənim birinci problemim kontaktomdandır. Mən deməli ilk kontaktomdan A6 markalı telefon götürmüşəm. Sonra A50 götürmüşəm. İki telefon oldu mənim adımda. Nəsə müəyyən səbəblərə görə işlə bağlı, ailə vəziyyətimlə bağlı onlarda deməli gecikmələrim olub. Gecikmələrim olmağına baxmayaraq mən özüm Dövlət Neft Şirkəti Qaz İxrac İdarəsində işləyirəm. Aylığım 550-600 manat civarında maaş alıram. Demək kontaktom tərəfdən mən məhkəməyə verilib. Ödənişləri eləmədiyim üçün, yəni çatdıra bilmirdim. Anam xəstə anam. Anam özü şəhid anasıdır. Davası, dərmanı, uşaqların təhsili ilə bağlı, yəni ki, çatdıra bilmirdim. Qısacası. Sonra mən məhkəmə veriləndən sonra məhkəmə qərar çıxartdı ki, əmək haqqımdan 50% tutulsun. Hansı məhkəmə? Leyli məhkəməsi. Kontaktom mən verdiyi üçün. Birinci ay 50% məndən tutuldu. Əmək haqqımın 50% tutuldu. İkinci ayda bir şey mən ərzə ilə müraciət elədim. Rayon məhkəməsinə, ailə vəziyyətimlə bağlı qeyd elədim ki, bəs vəziyyət budur. Ödəniş eləyə bilmirəm də, aylığım əmək haqqı 550-600 civarındadır da. İndi gəlin, belə bir 200 manat mən kvartan pulu verirəm mən. Nəysə, məhkəmə mənim qərarıma baxıb, əmək haqqımın 50% yox, 30%-ni indirdilər. 30% indirəndən sonra artıq 4 ay bu proses davam elədi. 4 ayın içində axırıncı deməli ödənişim ayın 31-imi səhv eləməsən 1-imi. O da məhkəmənin qərarına idarə tərəfdən buğalteriyədə mənim maaşımdan tutulub. 900 səhv eləməsən 10 manat. Məhkəmənin bütün həqsablar içində olmaq şərti ilə. Ayın 1-ində mən ayın 2-si mən kontaktuma müraciət elədim ki, həmin o telefon aktiv olunmalı idi. Mənə oradan bildirdilər ki, sənin 570 manat borcun var. Mən buna dəfələrlə, subutlarım da var, yazışmalar da var, dediklərim də var, zənglərim də qalıb. İlk növbədə mənə dedilər ki, bəs sizin aktiv borcunuz yoxdur. Telefon aktiv olunacaq. Sonra SMS gəldi ki mənə, SMS-i sizə göstərə bilərəm. Telefonunuz aktivləşmək üzrədir. Halbuki şəbəkə daxil olmadı telefonla. Təzədən mən müraciət elədim ki, bəs qaynar xəttə, ulduz 60-60-a. Oradan bildirdilər ki, bəs sənin borcun bizdə borc göstərir. Mən ona bildirdim ki, axı idarə tərəfdən 910 manat əlimdə rəsmi kağız var. Mən ödəniş eləmişəm. Bəs sizə mən təzədən nətə borc hesab edə bilərsiniz? Demək belə çıxır ki, kontaktom fırıldaqçılıqla məşğuldur. Qanunsuzluqla məşğuldur. Kontaktomun satış şəbəkəsi ayrıdır, hüquq şöbəsi ayrıdır. Mən onlara təzik deyəndə ki, müraciət elədim ki, siz məni yönəldin hüquq şöbəsinə. Hüquq şöbəsinə bir əməkdaşla əlaqə saxlayım ki, idarə tərəfdən 910 manat ödəniş kimin hesabına gedib? Kontaktom hansı fırıldaqçılıqla məşğuldur? Nə tər məşğuldur, mənə çatmır. Mən bundan üzümü tutub aidiyyatı orqanlara. Bu işinə bir maraqlansınlar. Görüm, o mənim borcum haradan qaynaqlanır orada. Axı, mən bu borcu ödəmişəm. 2014-cü ildə Tayyip adlı şəxsə mən zamin deyəmişəm Nikol Banka. Nikol Bankda 2014-cü il tarixindən. Deməli, 2016-da Nikol Bank bağladığı üçün o bank bağlanıb, onun haqqında onlarda dollar olub. Mən də zamin deyəmişəm. O da qohum tərəfindən. Məndən xahiş elədi ki, bəs dostumdur, iş yoldaşıyıq. Heç mən bilməmişəm, ona qədər pul götürür, nə tər götürür, mən onu bilmirəm. 2014-də bu pul götürür, mən ona zamin deyəmişəm. Deməli, 2016-da artıq Nikol Bank bağlanıb. Görün, artıq indiyə kimi neçə 5-6 il eləyir də, belə 6-7 il. 7 ildir mənə bu haqda heç bir məlumat verilməyib ki, mənim zamin deyəndiyim adamdan pul ödəniş edib, eləməyib. Və problem burada yaranır. 2016-da müqavilə vaxtı bitib.
Mənim müqavilə vaxtım bitib artıq onlarla. Artıq 2021-ci ildir. Mən keçən ay ayılmışam ki, məhkəməyə məni Yellow Bank məhkəməyə verib məni. Ki ödəniş eləmədiyi üçün əmək haqqımdan 20% tutulsun. Mən getdim bankın özündən görüşdüm. Dedim bəs ödəyici bu dəqiqə hal-hazırda Qazax rayonundadır. Demişəm sən özün onu çağır. Bir bunlarla bir danışmaq eləyin. Məni də çağırın. Mən də öz dərdimi sizə deyim də. Siz mənə demədən 7 il üstündən keçib baxmayaraq siz məni birbaşa məhkəməyə verib əmək haqqımdan 20% tutulmuşsunuz. Bu əvvəlcə məndə 120 neçə manat 130 neçə manat pul tutulub. Ona görə. Dəfələrlə Yellow Bank'a müraciət eləmişəm. Yellow Bank buna rədd cavabı verib. İndi mən məcburam, imkanım ona yol vermir hələ ki bu dəqiqə. Mən onları məhkəməyə verim ki, təzdən. Onlara deyir ki, mən həmin o insanı mən tapım, danışdım. Həmin adam da deyir ki, qardaş, məni versin məhkəməyə. Bunlar bunu məhkəməyə vermir, mənim haqqımda qərar çıxardı. Zamini 3 nəfərdir. Məhkəmənin qərarı da əlimdədir. Mən kimə müraciət edirəm, mən bilmirəm. Bu Nikol Bank'la Yellow Bank'ın nə münasibəti olub, onu bilmirəm mən. İndi bu dəqiqə Nikol Bank yoxdur. Nikol Bank dağılıb, bağlanıb, nə olub bilinmir. Bununla oyundu, bu cəmiyyətin başına nə bu oyunu açırlar, mən bilmirəm. Dəfələrlə bundan şikayət eləmişəm. Qardaşım, 1-ci Qarabağ oğluna gedən döyüşlərdə Zəngilan rayonunda, Qazancı kəndi, Şayflı kəndindən şəhid olmuşdur. 1992-ci ildə. Bizim şikayətimiz onun evlə bağlıdır ki, Nəsmi rayonuna dəfələrlə yazılıb. Şikayət olunub, evlə bağlı bunu içərə götürtünlər, inanda qəbul elə belə eləməyiblər. Bəli, bu dəqiqə qohumun evində, qohumun evində qalıram mən. Bəli, anam mənlə qalır, evin axırıncı uşağı olduğu üçün anam mənlə qalır, bəli. Dəfələrlə yazılıb, şikayət olunub, prezidentə yazılıb, bir də sosial müdafiə fonduna yazılıb. Sosial müdafiə fondundan keçən saatdə zəng eləmişdilər. Ki, bəs gərək icra hakimiyyətindən bizə göstəriş gəlsin. Yox, yox, Bakı Sosial Müdafiə Fondundan. Anam Nəsmi rayonun qeydiyyatındadır. Nəsmi rayonun qeydiyyatı olduğu üçün dəfələrlə Nəsmi rayonun icra başlarına, müəyyən orqanlarına yazılıb hamdır şikayət. Bir dəfə də getdim ki, yaxın buraxmadılar. Dedi, korona, nə bilim, olmaz yaxın, başçı burada yoxdur. Qoca adamdır bu adam. İki otaq evdir, kvartirantı. Mən havaqda ki, mən bunun kvartirantı gəzdirməliyəm. Anamın səhhəti ilə bağlı. Dəfələrlə yazmışam, müraciət eləmişəm. Bir nəfər şikayətimizə baxmayıb. Keçən ilə gözlərindən əməliyyat olundu. Heç kimə müraciət eləmədi. Öz gücümüzdən əməliyyat elətdirib. İndi artıq bir şey... Müraciət eləmişdi zamanısın durumundan bağlı. O vaxt müraciət elədim, bəli, müraciət elədim. Baxmaq deyəndə ki, xanım, Səhiyyə Nazirliyində yazmışdım. Bəli, yazmışdım. Ki, şəhid anasıdır, buna kömək lazımdır. Mən öz gücümü vururam. Yəni, mənə düşən nəsə eləyirəm bunu. Onların ki, sadəcə... Gördüm, yox, onlarda heç bir yəni, köməkliyi olmadı. İnanırsan, getdim, borç xərc elədim, gözümü əməliyyat elətdirdim. İndi bizim də problemimiz odur ki, evlə bağlıdır. Heç olmazsa buna bir otaq verilsin. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.